Rezonansın bugünkü qəhrəmanı ömürlük məhkum Daşqın Cabbaroğlu Quliyevdir. O bir səhvin ucbatından ömür boyu zindan əzabı çəkməli olacaq. Gəlin bu ömürlük məhkumla yaxından tanış olaq. Quliyev Daşqın Cabbaroğlu 1977-ci ildə Qubat rayonundan olmuşam. Orta təhsilli, böyük bir ailədə övladı yanlanıb. 9 uşaq ailədə. Atam rəhmətə gedir 2015-də. Qardaşlarımdır, anamdır, bacılarımdır. Yəni belə. Mətləbi uzatmadan birbaşa keçək əsas məsələyə. Daşqının elədiyi cinayətə və bu hadisənin səbəblərinə. O, azad həyatda öz ərindən boşanmış arvadla qeyri-rəsmi yaşayırmış. Həmin qadının keçmiş əri həbsxanada imiş. Günlərin birində həmin məhbus azadlığa çıxır. Faciəli hadisə də elə burdan başlanır. İş ondadır ki, onlar rəsmi ayrılsalar da bir həyət evində yaşayırlarmış. Keçmiş arvadı ilə qeyri-rəsmi yaşayan Daşqınla onun tez-tez bir həyətdə qarşılaşması faciəli hadisənin olacağını labüd eləyirdi. Bir nəfərlə tanış oldum, nədir ki, ayrılmışdım həyat yoldaşından, onunla tanış olmuşdum. Onda elə keçmiş həyətə həbsxanada idi, həyat yoldaşı. Ayrıca bir 18 il həbsxanada olub, üst-üstə də yanı. Amma bunlar çoxdan ayrılmışdılar. Onunla tanış olmuşdum, ora nəsə gedib gəlirdim də evinə. Meyil oldu, bu birisi çıxdı, prosta boşanmışdılar, bir yerdə qalırdılar da, bir həyətdə. Neyse, sözümüz səhvləşdi bir dəfə. Hadisə oldu. Hadisədən əvvəl bu ömürlük məhkumun qeyri-rəsmi yaşadığı qadının keçmiş əri tez-tez onunla mübahisə eləyirmiş. Hətta o, Daşqına xəbərdarlıq eləyirmiş ki, gözlənilməz hadisələrə hazır ol. Bu qadından nə desən gözləmək olar? Dedi ki, bu akuladır. Biz bunun üçün çilçiyik. Yəni, elə bir şey yaradacaq ki, birimiz gedəcək qəbrə, birimiz türməyə, birimiz məzara, birimiz zindana da. O üçün belə edəcək. Bunu istədiyi odur. Mənə deyirdim, deyir də indi insan. Amma elə həqiqətdə deyirmişdir. Elə oldu ki, bir gün gəldim, gördüm, uşağı vardı, öz oğlu idi, onu döyüb. Mən bir gün o birisini döyüldü belə. O üçün, onun üstündə bir iki dəfə sporaşdıq. Sonra üstümə qıçaq çəkdi. Qıçaq çəkdi. Keçdim o brotoğa, qapını örtmək istədim. Qıçağı saldı qapının arasına. Qıçağı saldı qapının arasına, qapını bağlamadım. Baxdım, çəkiş götürdüm. Dedim, gəlsən, vuracaq. Dedim, yaxın gəlsən, vuracaq da, yaxın gəl. Bu da gəldi yaxına, mən də vurdum çəkişini. Baş nahiyyəsində dəydi, gizli yaxından səhvəyim bu tərəfə. Gördüm, yox, şey eləmir, gəlir. İkincini də vurdum. İkincini vurdum, ucaq əlindən bıçaq düşdü. Bıçaq düşdü, da gözümdə olmadı. Nəfə vurmuşam, dalış. Üç dənə, dörd dənə vurmuşam. Bir də aydım ki, görüb keçin. Daşqının dediyinə görə, həmin qadınla təsadüfən tanış olub. Onun ayaqqabı sexi varmış və bu qadın onun çox saylı müştərilərindən biriymiş. Keçmiş əri həbsxanada olduğu üçün Daşqın da istədiyi vaxt onun evinə gedib gəlirmiş. Yox, mən bunu çoxdan tanıyırdım. Mən haradasa bir 2 ildən çox tanıyırdım. Bəlkə də 3 il olardı, mən belə tanıyırdım. Sexim vardı, ayaqqabı sexi. Yəni, orada tanış olmuşdum. Yəni, gəlirdi, həmi ayaqqabı remont edirdi, mən dişirdim də təzəsin. Orada tanış olmuşdum. 3 uşağı vardı, amma orada qalan barazca bir dənə oğlu idi. Qızlar getmişdi, qızlar yox idi. Hadisə baş verəndən sonra uzun müddət cinayətin üstü açılmır. Çünki Daşqın və qadın kişinin meydini əməlli başlı gizlədiblər. Hətta ayaqqabı ustası olan Daşqın 3 aydan sonra qorxub çəkinmədən ona lazım olan alətləri götürmək üçün hadisə yerinə, yəni həmin həyətə gəlib. Gəldim, elə maşınqanı götürəm, dedim, girdim, elə girəndə işıqlar söndü.
İşte şimdi baxın polislər də həyat. Var oraların qonşuları, mən orada yox, mən biraz aralı qalırdım. Bunun qardaşı da orada idi, məni gördü, öyrəndi. Atası orada idi, indi bilmem, yaxın görmədi məni. Görsə, ya, dərdi, yaxın budur. Kimsən sual verdi, dedim, işte qonşuyam burada, gördüm, neyse, yığışmışsınız, gəlmişəm. Ne olub, dedilər, bəs adam vurdular. Mən sağ işdim, sağ olun, mən çıxdım, qayıtdım, amma məni axtarırlar. Bunlar məni tanımırlar, polisin damını tanıyası deyir ki, kim, kim. Adımı, familiyamı deyirlər, məsəl üçün, adım orada başqa deyir. Eğer o cinayeti törədən insan nə tər olsun, axır oraya qayıdıb baxmalıdır bir dəfə, getməli. O açılmırsa cinayet. Bir dəfə də olsa gedib baş çəkib qayıtmalıdır. Mən də getdim ben. Nəyəsə görə getdim, gördüm. Sən demə, həmin günlərdə cinayətin üstü açılıbmış. İstintaq, axtarış tədbirləri görülürmüş. Hadisənin üstünün açılmasına səbəb elə cinayətin iştirakçılarından biri, qətlə yetirilənin keçmiş arvad olub. O, Padugasla danışıb ki, belə bir hadisə olub. Padugasla deyib, mənim bir vəkilim var, qoyandan soruşum, görüm, cinayəti bilib gizlətməyinə qədər iş düşür. Ondan sonra da açılıb, yəni atasına deyilir. Atası deyib ki, belə də öldürüb mənim oğlum. Polisə müraciət edilir. Bunlar deyiblər ki, meyit tapılmayınca mən kimsə həbs edilmərəm də, subut olmalı ki, belə kimsə həbs edilir. Yəni, ora-bura üçün meyidin yeri bilinir, tapıblar. Onun meyidin yeri kim demişdi? Yaxın ki, demişdi, da öyle Padurqasına deyib, Padurqasına demişdi. Da. Məhkəmə vaxtı həmin qadını narahat eləyən və cinayətin üstünün açılmasına səbəb olan suala cavab tapılıb. Yəni, hadisəni bilib gizlətdiyinə görə ona 3 il iş veriblər. Daşqınsa, cinayət məcəlləsində nəzərdə tutulan ən ağır cəzaya məhkum edilib. Qadına 3 il iş verirlər. Cinayəti bilib gizlətməyə görə. Yox, açığı hiss eləmirdim. Yəni, ömrü verəcəkdir, onu hiss eləmək. Dedim, yaqın bir 15 il verərlər, elə fikirləşirdim. Yani başqa ölkələrə baxırdım da, televizorlarda ki, məsəl üçün, Rusiyada 2 adam öldürüb, 3 adam öldürüb, 18 il, 17 il. Tutulduğum yerdə dedilər, sağ 17 il iş verəcəkdir. Heç bilmirdim ki, 17 il iş yoxdur, 15 ildən yuxarı ömrü. Yani 17 il oxudular, yoxsa nesil oxudular, dəyək yazımda ömrü iş verdilər. Yani 17 il olmadığı üçün ömrü iş verdilər. Həmin qadın həbsxanadan çıxandan sonra həbsinə səbəb olduğu bu ömürlük məhkumun yanına da gəlibmiş. Amma Daşqın obyektiv və subyektiv səbəblərdən onunla görüşmək istəməyib. Bəli, həbsxanadan sonra çıxandan sonra gəlmişdi bura görüşə. Qardaşım həm rəisi də tapışmışdı, yəni ki, gələr görüş verilməsin. Həm də özümə demişdi ki, ola bilər, gələr kimsə yana, görüşə çıxmayasın həm adamlarla. Qutardı, bizim qoş, qutardı, nə deyim. Da bir dəfə səhv eləmişəm də. İkinci nəsə feyliyəm. Söhbət zamanı aydın oldu ki, azadlıqda olanda Daşqının istədiyi qız olub. Amma ondan asılı olmayan səbəbdən onların ailə qurmaq istəyi alınmayıb. Ondan sonra bir müddət içkiyə qurşanan Daşqın dediyinə görə hərlənib, fırlanıb və gəlib bu qadına ilişib. Olmuşdu, biri olmuşdu məsələn həyətində. Sadəcə elə bir şeylər var ki, qabağı kəsir. Məsələn, narsa bir 2 ilə yaxın istəmiş bilirimizi. Evdən razı olmadılar, dedim, olur, olmaz, olmaz. Yani, nə deyim mi? Valideynin nə deyəcəm? Boş üstə. Dedilər, əgər belə olsa, yaddan çıxar bizi. Dedim, boş üstə. Sonra yolu ki, bu qoşuldu, qaçdı başqasına. Yani, qoşulub qaçandan sonra da mən dedim, biraz içi içdim, açılır. Yani, mənim sigaret çəkməyə başladım, içi içməyə başladım, biraz belə olsun. Bura gəldim, içdim. Məhz içdim bunu. O da axırı gəldi belə. Hər bir cinayətin baş verməsinin müəyyən səbəbləri və günahkarları olur. Görəsən, bu faciəli hadisənin baş verməsində Daşqın ən çox kimi qınayır? Ümumiyyətlə, o özünü günahkar bilirmi? Allah təala iki yol qoyur. Bu yolu sürmə aparır, bu yolu yüz yol.
yıxılarsan durarsın. Amma burada yıxıldın dura bilməyirsən. Həm o adın ləkələnir. Yəni düşsən həbsxanaya, istəyir 10 il otu, istəyir 15 il otu, istəyir 1 il otu. Sabah çıxanda məsələn iş tapmaq olmayacaq. Gedirsən məsələn döyəsən qapıları, həbsxanada olur. Yəni yaptırıb məsələn oğruqla, qayaqda adam öldürüb. Var da belə şeylər. Mən özümü günahkar bilirəm. Onu deyiblər, qardaşlarım da deyiblər, elə ot döyüblər də ki, düz yola qayıt, eləmə. Söhbət zamanı daşqından, cinayətdən sonra uzun müddət gizlənməyinin səbəbini soruşdum. Axı, böyüklüyündən, kiçikliyindən asılı olmayaraq, baş verən hadisənin üstü gec-tez açılır və bu hal günahkarın cəzasını daha da ağırlaşdırır. Yox, açığı mən dedim, gedim təslim olun. Olub da bu cinayət. Yəni, gedək gəlsinlər bura. Yəni, skoraya zəng edək gəlsin, skor baxsın. Sonra həkim gəlsə, özü məlumat verəcəklər yadın ki. Yəni, dedi, yox da eləməz. Sonra qardaşlarım var, filan şey var. Mən nə cavab verəcəm? Böyle səhər-səhər idi. Onu da nə deyirdi. Dedim, qapı döyülür. Qapı döyülür. Bildim ki, nəyəsə var da bu. Nə açdım, gördüm, elə polislər. Salam, mürəkmə, mürəkmə, salam. Daşqın sözünü dedim, hə, mənə. Dedim, qardaşıma durur. Ya. Neynəmsin, dedim, heç nə. Hə, qardaşım da gəlmişdi. Neynəmsin, dedim, mənə qoqa, heç nə. Neynəcək? Bunlar da inanmırlar. Nəyin ki, bunlar heç qonşular da inanmır ki, yəni belə bir şey eləyəm. Hələ bunların elə, ölənin atası da məsəlsin, deyirdi ki, yox, bunlıq deyil. Yəni, məhkəmədə etiraf edin ki, yox, mənlikdə, həqiqətən mənlikdə. Gəldim, sual, cavab, dedim, hə, olur. Bütün ömürlük məhkumlar kimi Daşqın da öz əməlindən peşmandır. Görəsən, uzun illər zindan həyatı yaşayan bu məhkumu ən çox nə narahat eləyir? Elədiyim səhvləri götür-qoy eləmişəm. Birinci, məsəl üçün, valideynlərimə elədiyim, məsəl üçün, dədim, bu, verdiyim əzabı fikirləşirəm. Nə haqqım var ki, məsəl üçün, mən bunlara belə əzab yaşatdım. Məsəl üçün, atam rəhmətə getdi, ola bilmədim yanımda. Nəsə bir dəfnində iştirak eləyə bilmədi. Düşünəndə insan Allah uzaq eləsin, heç kimin başına gəlməsin yəni belə yerdə. Elə bir şeydir ki, yəni onu ifadə eləmək mümkün deyil. Ha? Oturursan, çox şeylərim. Məsəl üçün, mən bunu nəyə görə özüdür? Mən özümü günahkar sayıram, o insan günahkar saymır. Deyirlər, yox, günah öləndədir. Onda günah yox idi, günah mən deyil. Amma otururam, görürəm ki, həqiqətən də vaxtında bu sözləri düz deyiblər. Ki, bu yoldan getmə, bunu eləmə, bunu eləmə məsələsin. Düz elə çox məsələsin, nəyəsə olmayıb. Çünki qonşular da inanmır ki, mən adam öldürmüşəm. Yani bunu bilirlər. Gəl, mən nətə olmuşam. Prosta evə gəlməməyim, iki gün, üç gün gəlməmişəm, məsələn. Bilirlər də nədir, hara gedirəm, və yaxud da nəyə gedirəm, harada. Nə bilim, indi prosta sözlərinə qulaq asmadım, nə bilim. Daşqın özünü günahkar bilsə də, deyir bəlkə də bu taleyin işidir. Əslən, Qubadlıdan olan bu ömürlük məhkum öz elindən, obasından qaçqın düşməsəydi, bu hadisə də bəlkə də baş verməzdi. Daşqının yanına gəlib gedənlər çox olsa da, bəzən o bu görüşlərə könülsüz gedir. Deyir, yanıma gələnlərin tənbehindən bezmişəm. Allah fikir yaşayıram ki, məsəl üçün, kəndimizdə olsaydım, şəhərdə nə işim vardı, gəlib məsəl üçün belə bir şeyə də girdi, şeydi. Yəni, nəslimizdə elə bir dənə mənəm, gəlib çıxmışam belə bir yerə. Yəni, mən bundan fəxr eləmirəm, baxıram məsəl üçün gedir, döyüşür cəhbədə, düşmənlə qarşı-qarşıya fəxr eləm onlarla. Yəni, özü mən nə fəxr eləyəcəm? Eləmişəm, düzdə səhv eləmişəm. Sağ olsunlar, indi evdəşlər də başa düşürlər, gəlirlər, gedirlər, nə kömək lazım eləyirlər. Amma nə bilim, gəlirəm, hər görcə çıxanda mənə sual verirlər. Niyə öldürdün, sən yaratmışdın onu. Ve istəyirəm ki, görüş tez bitsin, qayıdım da. Ha? Bu sualı həmişə verirlər. Qardaşlarım hər gələndə bu sualı verirlər. O deyir, söz var, insana o qədər deyirsən, deyirsən, yerir də, o beynin altına yeriyir. Və gəlib oturub düşünürsən, düz deyir də. Mən bunu yaratmamışdım bax. Qarabülü qardaşım gəlir, sən ağa cəhimsən indiyə kimi, deyirəm, yox. Niyə can alırsan? Sən Allaha üsyan eləmişsən, xəbərim var. Baxıram, düz deyir. Nə deyim? Başımı sallam aşağı. Deyirəm, qoğa, gedəyir. Yəni, görüşüm tez bitsin ki, dizbik qaçım. Nə deyim?
Şükür Allaha, buranın müdürət də bilir, davranış qaydamı da bilir. Necə qanun qaydadır, qanun qaydından qarağa çıxmıram. İndi özümə hörmət qoyuram. Yəni, kimsə yaşda məsələn məndən balacadır. Gələk nəyəsə deməlidir, mahkum. Qanun var da, eləmə bunu, eləyəsən raport yazacaq. Qanundur, dövlətin qanunudur. Özümdən qanun çıxatmır ki. Baş üstü, söz. Ne eləməliyəm ki, nəsə artıq söz eşitəm. Sağ olsun, nəsə də müraciət edirəm, yoluna qoyulur. Həll edilir məsələn. Daşqın bir nəfəri qətlə yetirib. Amma o bu qətli amansızlıqla yerinə yetirdiyinə və uzun müddət cinayəti gizlətdiyinə görə ən ağır cəzaya məhkum edilib. Biz cəsat edib, qaldı orada, gördüm ki, şey atmaq lazımdır. Nə varım tabi ki, ya gel təslim olmalıyam. Yəni ki, ağır verən olsaydı ki, təslim ol, biraz cinayətin yüngülləşər, bunu eləmirsən də. Bu olub ki, geri qaydası deyilir. Məsələn ki, heç kimə də demirəm axı, mən məsələn Frankəsə varmışam. Laf doğma qardaşım olsun. Geç demirəm ki, mən belə bir iş görmüşəm. Özləri aparıcıdır, deyən kimi aparıb verir də polis. Salafona büktüm də. Posta aparmamışdan qabaq şeyləmişdim də, ağır idi, götürmək olmadı. Və da, nə deyim onu, mən aralamışdım. İki hissəyə bölmüşdüm. Daha doğrusu birini apardım atdım, biri qaldı aparmadım. Elə padvala qoydum. Padvalda bastırdım. Yox, fikirləşmədim, açıqı fikirləşmədim. Dedim, onsuz da axtaran olmayacaq bunu. Durum, yalan deyəm, yox, fikirləşdim. Yəni, öz xeyrimi fikirləşdim, oradakı gizlənim. Açığın deyil. Sən gizlənim də, onsuz da axtaran olmayacaq bu insanı. Onu belə də bilinir ki, bunu axtarırsa da, o atalarda məsəl var, ölünün sahibi çox olur. Bir daha təkrar eləyirəm. Bu hadisə baş verəndən sonra düz 3 ay cinayətin üstü açılmamış qalıb. Bəs Daşqın bu müddət ərzində özünü necə hiss eləyib? Qətlə yetirdiyi adam düşüncələrində və yuxularında onu qara-baqara izləməyib ki? Rahatdan mı? Elə orada yuxuda görürdüm. Eyni təkrarım məsələn. Nə bilim, pis olurdum. Mən məsələn, yemək də yiyə bilmirdim elə orada. Sən qan da insan qanıdır. Adı mən ət, neçə həftə ət yeyənmədim bax. Yeyən kimi ürəyim bulanırdı. Ki, pis təsir eləmişdi. Mən belə, prosto elə bir ki, o içkiyə qoşuldum. Bir dənə yəni mənim yanlışım içki olub həyatda. Yəni, başqa bir şey olmuyor da. Yəni, narkotik qəbul eləməmişəm, heç var. Dərmən qəbul, bir dənə içki olub. O da ki, elə bir ki, deyirəm, məsələn, o qız getdi, qoşuldu getdi, ondan sonra oldu, məsələn, bu problemləri. Nə qədər qəribə olsa da, bu hadisədən sonra zərər çəkmişlər. Yəni, qətlə yetirilmiş adamın doğmaları nəinki şikayətçi olmayıblar, hətta onun cəzasının yüngülləşdirilməsi üçün lazımı orqanlara müraciət də eləyiblər. Yenə sağ olsunlar da, o zərər çəkmiş valideynləri, qardaşları ki, şikayət eləmirlər, özləri hələ müraciət eləyirlər. Deyir, kimisə ufanılmaq istəyirsə, bağışlamağı bacarmaq lazım. Yəni, elə bir böyüklük eləyib ki, mən çıxım sabah onun üzünə baxa bilməyəcəm. Görəndə utanacam. Düz Allah uzaq eləsin. Xeyri olar, şəri olar, gedərəm. Əlimdən gələn eləyərəm. Amma nə bilim, günahımı yuva bilmərəm onu. Nə eləsəm də günahımı yuva bilmərəm. Nə onun qarşısında, nə Allahın qarşısında. Zərər çəkmiş şəxsin ailələrinə təşəkkür eləyirəm. Allah köməkləri olsun. Mən öz işimlə bağlı möhtərəm prezidentimizə müraciət edir. Natar üstünə keçirib, yəni sənədləşdirib. Əfv olunmaq bağlı, əfv olunmaq, yəni etirazım yoxdur. Ya azadlığa buraxılsın və yaxud da cəzası yüngülləşdirilsin. Bütün ömürlük məhkumlara verdiyim sonuncu sualı Daşqına da ünvanladım. İşdir, birdən azad olsan, həbsxanadan birbaşa hara yollanarsan? İlk gedəcəyim yer, məsəl üçün, mən 17 ildir buradayam.
Mənim yanıma qadın xəlal qoymuram gələ. Anam gəldi, ağladı bir dəfə. Bazılarım gəlmək istəyir, qoymuram. Deyirəm, gəlməyin. Yəqin ki, qismət olacaq, görüşəcəyik daha. Sən xəstəxanaya gedirəm, ora deyirlər, gələ, qoymuram. Deyirəm, gəlməyin. Gedirəm, aləmlə görüşərəm. Məsələn, atamın məzarını ziyarət eləyərəm. Şəhidlər xeybanını ziyarət eləyərəm. İşkəs edirəm, yerlə bunlar olur. Bu da ömürlük məhkum Daşqın Quliyevin həbsxana hekayəsi. O, bir səhvin ucbatından ömür boyu zindan əzabı çəkməli olacaq. İndi Daşqın qətlə yetirdiyi adamın öz keçmiş arvadı haqqında dediyi, bu bir akuladır, biz çirkəyik. O, birimizi məzara, birimizi də həbsxanaya göndərəcək. Sözlərini tez-tez xatırlayır. Həqiqətən də onun dediyi sözlər reallığa çevrilib. Onun yeri məzarlıq, Daşqının yeri isə ömürlük zindan olub. Həmin qadınsa indi əcnəbi ölkələrin birində öz azad həyatını yaşayır. Rezonans göstərdi. Allah göstərməsin. Hamının baxdığı Ulduzların kanalında. Ən son kliplər.